Selamun aleyküm ve rahmetullahi teala ve berekatuhu. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin ve l'akbetu lilmuttaqin ve salatu ve selamu ala seyyidina Muhammed ve ala ashabihi ecma'in. Allahümme ahricna min zulümetil vehm ve ekrimne binuril fehm ve iftah aleyna bime arifetil ilmi ve sehil ahlakana bil hilm ve cealna mimmen yestemi'unel gavle feyettebi'una ehsene. اللهم لا سهل إلا ما جعلته سهلا وإن شئت جعلته حزنا سهلا بقدرتك يا أرحم الراحمين. اللهم ربنا أرنا الحق حقا وارزقنا اتباعه وأرنا الباطل باطلا وارزقنا اجتنابه. اللهم اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. بسم الله الرحمن الرحيم. قال الإمام العظم أبو حنيفة رحمه الله تعالى: أصل التوحيد وما يصح الاعتقاد عليه يجب أن يقول آمنت بالله وملائكته وكتبه ورسله واليوم الآخر والبعث بعد الموت والقدر خيره وشره من الله تعالى. Azler geçen dersimizde Fukul Eşber'in bu bendini okuduk. Dedi ki İmam-ı Azam rahimehullah akidenin esasını koydu ve bu bentleri tayin eledi ve onu da azacık bir miqdarda, yəni izah eliyə ilə gəldik, dayandıq harda? Kitablarda. Dedi ki, Allah Ta'ala peyğəmbərlərə kitablar göndərib, ümumi toplamı 104 kitab dərlər. Onun dedi, 100-ü səhifədir, 4-ü kitabdır. Səhifələr 10 səhifə Adəm əleyhissalama, 50 səhifə oğlu Şis əleyhissalama, 20 səhifə oğlu İdris əleyhissalama, 10 səhifə İbrahim əleyhissalama deyə nazil olub dedik. 30 səhifə Şis əleyhissalama. 10 Adəmlə İbrahimə, 30 Şis əleyhissalama, 30 İdris əleyhissalama, 50 Şis əleyhissalama. Hər dəfə qarışdırıram. Bunlar nazil oldu və oldu toparlam 100 səhifə. Suhuf dedik, səhifə bunun nə idi? Cəmidir. Kitabda Tövrat, İncil, Zəbur və Quran. Dedi ki, Quran bugün bizim əlimizdə olan, qiyamətə qədər qaim olacaq olan kitabdır, haqqında xüsus olaraq bəhs edəcəyik. Tövrat Musa əleyhissalama nazil oldu, 5 kitabdan ibarətdir. İncil İsa əleyhissalama nazil oldu, 1 kitabdır. Zəbur isə Davud əleyhissalama nazil oldu, heç bir şəri hökum daşımır. Sadəcə təsbihatdan, zikirlərdən ibarətdir və xatırlatdıq ki, bu kitabda Davud əleyhissalamın, yəni o Zəbur dediyimiz kitabı, Bibliya deyilən kitabın tərkibində var. Amma, yəni Davudun Zəburu olaraq yazarlar, amma nə dərəcədə həqiqətən Davud əleyhissalamın Zəburudur, nədir, onu biz qəbul eləmirik, nə də inkar eləmirik. Və demiş oluruq ki, haqq olanı haqqdır, batil olanı batildir, onu da biz bilmirik, nə haqqdır, nə batildir. Çünki qarışdırıblar, haqqı batillə pozublar, artıq təyin eləmək olmur. Ondan sonra əzizlər oxuduq vəl yevmil əxir, rusulihi, peyğəmbərlərinə iman eləmək. Dedi ki, peyğəmbərlər də yenə Əbu Zərl Qifarinin rəvayətində bir rəvayətdə 124 mindən çox, bir rəvayətdə də 224 mindən çox peyğəmbər gəldi. Əvvəlincisi Adəm əleyhissalamdır, sonuncusu Xatəmül Ənbiyə Məhəmməd Mustafa sallallahu aleyhi və səlləmdir. Bu ikisinin arasında gəlmiş getmiş peyğəmbərlərin hamısını iman etdi, qəbul etdi, istisnasız. Və dedi ki, yəni Əbu Hənifənin bu şeylərdə, fətvada, Hənəfi ulamasında və ümumiyyətlə əqidədə belə bir fətva var ki, əgər bir adam, mən bilmirəm, 733 peyğəmbər Adəm əleyhissalamdan sonra söz misalı filan kəs peyğəmbər varmı, yoxdurmu deyən adam nədir? Dindən çıxar. Biz həsr etmədən, yəni təyin etmədən Adəm əleyhissalamdan peyğəmbər sallallahu əleyhi və səlləmə qədər 124 min və yaxud 224 mindən çox peyğəmbərin olduğunu iman edirik. Və bu peyğəmbərlərdən bilindiyi üzrə hədislərdən gəldiyinə görə eləsi olub tək olub. Yəni heç ümməti olmayıb. Tək özünə peyğəmbərlik gəlib, tək özü öz dininə inanıb, təbliğ alətini heç kəs qəbul eləmir. Bir tək özü peyğəmbər olaraq yaşayır və bu şəkildə dünyasını dəyişib gedib. Eləsi olub qəbiliyə, eləsi olub öz ailəsinə, eləsi olub öz kəndinə, eləsi olub öz millətinə və bizim peyğəmbər sallallahu əleyhi və səlləm də bütün insu cinnə, insanlara və cinlərə peyğəmbərdir. Bunların ulul əzm deyilənlər var.
113 nəfərdilər və bunların o ulul əzmdən də şəriət sahibi olan 5 peyğəmbər var. Bəziləri 6 peyğəmbər. 6 peyğəmbərlər bəzi mənbələrdə, amma əsas olan 5-dir. 5 şəriət olub. Nuh əleyhissalamın şəriəti, ondan sonra İbrahim əleyhissalamın şəriəti, ondan sonra Musa əleyhissalamın şəriəti, ondan sonra İsa əleyhissalamın şəriəti, sonuncu da Məhəmməd Mustafa sallallahu əleyhi və səlləmin şəriəti. Bunlar şəriət olub. Adəm əleyhissalamın Adəm əleyhissalamın şəriəti var idi mi, yox idi mi deyə üləma arasında ixtilaflıdır, nə mənada ixtilaflıdır? Elhamdülillah. Çünki şəriət var, heç şübhəsiz. Adəm əleyhissalam da bir peyğəmbər idi, oğullarına müəyyən şeylər halal, müəyyən şeyləri haram eləmişlər. Sadəcə göndərilmiş şəriət, irsal olunmuş şəriət, yəni mələklə gələn şəriət. Ona görə Adəm peyğəmbəri mürsəllər arasında samiyan alimlər var. Deyirlər ki, Adəm peyğəmbər özü cənnətdən gəlmişdi və o mürsəl deyil. Sadəcə peyğəmbər, nəbidir. Gerçəyini Allah bilir, amma bir peyğəmbər olaraq haqdır, həqiqətdir ki, biz ona inanırıq. Bundan sonra, əzizlər, peyğəmbərlər haqqında deyə biləcəyimiz odur ki, Quran-ı Kərimdə hamımızın bildiyi kimi 25 peyğəmbərin adı şübhəsiz çəkilir. 25 nəfər şübhəsiz peyğəmbərdir. 3 nəfərin haqqında tərəddüd var. Bilinmir, peyğəmbərdimi, deyildimi. Ona görə bu 3 nəfərin haqqında biz cəzm eləmirik, yəni bunlar peyğəmbərdir demirik. Peyğəmbər olmadığını da inkar eləmirik. Çünki bu 3 nəfərin haqqında Quranda zikr olunur. Amma peyğəmbər olub olmamaqları, şəriət verib verməməkləri, dəvətlə məsul olub olmamaqları haqqında bir şey deyilməz. Bunlar Loğman əleyhissalamdır, Xızır əleyhissalamdır, bir də Zulqərneyndir. Bu üçünün peyğəmbər olub olmaması müvasəlidir. Amma geridə qalanların hamısı peyğəmbərdir və biz bunu iman etdik, inandıq və dilimizlə iqrar, qəlbimizlə iqrar, dilimizlə təsdiq etdik. Ondan sonra vel yevmil axir. Yevmil axir. Axırıncı gün. Axırıncı gün keçən dəfə də xatırlatdığımız kimi yüngülcə axırıncı gün dediyimiz zaman ərəb dilində belə bir qayda var. Üçüncüsü olmayan şeyə, yəni iki olan şeyə əvvəlinci və axırıncı deyirlər. Üçüncüsü olmayan şey nədir? Əvvəlinci və axırıncı olur. Və onu da misallarını da izah elədik. Məsələn, Rəbiül əvvəl, Rəbiül axır. Birinci yaz, axırıncı yaz. Ərəb təqvimində, Ərəb ay təqvimində iki yaz ayı var. Onun da birinin adı birinci yaz ayı, ikincisinin adı sonuncu yaz ayı, axırıncı yaz ayı. Həmçinin qış ayları da ikidir. Cümədəl ulə, cümədəl əxira. Birinci qış ayı, axırıncı qış ayı. İkinci qış ayı deməz Ərəb. Niyə? Çünki üçüncüsü yoxdur. Ona görə də ahirət həyatı bizim həyatımızın axırıncısıdır. Dünya həyatı, ahirət həyatı. Dən də bilək ki, bəs biz ana bətnində olarkən, orada da bir həyatımız olur. Var hədisdə, hədisdə Peyğəmbər Əleyhissalatu vesselam deyir ki, cənin ana bətnə düşəndən sonra 120 günündə ona ruh verilir, həyatı var, yaşayır. Ha, deyir ki, ruhla cəsəd bir yerdədir artıq. Gözü hər şey yerində, sadəcə dünyadadır, ana bətnindədir. Və bu da bir həyatda ölmü, deyir ki, yox, o qəbir həyatı kimi bir həyatdır. Özü müstəqil bir həyatdır. O, dünya həyatının tabiçiliyindədir, dünya həyatının başlanğıc mərhələsidir, gözləmə mərhələsidir. Necə ki, qəbir həyatı, ahirət həyatının başlanğıc mərhələsi, gözləmə mərhələsi olduğu kimi. Və xatırlatmaqda fayda var, Qur'an-ı Kerimdə həmən-həmən hardasa ən az olmadım deyəndə iki səhifədən bir ahirət həyatı haqqında nədir? Bizə Allah Taala xəbər verir və bizə bunu bildirir ki, ahirət həyatı deyən bir həyat var. Məsələ, üləma bunu belə deyir ki, Qur'an-ı Kerimdə ahirət həyatının bu qədir çox xatırlatması, xatırladılması o həyatın inanma, o həyatın varlığını insanların şuuruna çatdırmaq və bunun əhəmiyyətini, mühümliyini bildirmək üçündür. Həqiqətən deyilə dəzlər. İnsan ahirət həyatına inanmadıqca, ahirət həyatına
inanmadıqca bu dünyadakı həyatını kontrolda saxlamır. Və əqidənin əsası elə o axirət həyat üzərindədir. Əqidə, təfəkkür, iman məsələsi axirət həyatına iman üzərində qurulubdur. Ona görə də Allah Taalanın ismi cəlalı Subhanahu Taala, Allah adı bütün səhifələrdə var. Quran-ı Kərimin elə bir səhifəsi ola bilməz ki, orada Allah Taalanın ismindən, sifətindən bir şey zikir olunmamış olsun. Ya Allah şəklində, ya Rəbb şəklində, ya da digər Əsmaül Hüsnə şəklində mümkün deyil. Mütləq orada bir dənə Allah Taalanın özünün adını xatırlatıran Subhanahu Taala bir ifadə vardır. Bundan sonra Quranda ən çox xatırladılan şey axirət həyatıdır. Ən çox xatırladılan şey axirət həyatıdır. Onun çünki iki ən önəmli nöqtədir. Allaha iman olmadıqca axirətə imanın mənası yoxdur. Axirətə iman eləmədikcə də haqqınla Allaha iman eləmək mümkün deyildir. Var, baxırsan, bu dünyada var, indi bu saat təzə peyda olublar. Adını siz deyin. Deistlər. Deistlər var, sonra bir gənə təzə peyda olub bir başqası. Hə, dinə inanır, Allah var, amma şəriət yoxdur. Belə şey olar. Yer göy yaradan bir Allah var, bunu qəbul edir, niyə inkar eləyə bilmir? Amma ondan sonra deyir, heç bir şəriət yoxdur, insan azad olmaz. Bir başqası da deyir, ahirət həyatı yoxdur, hə, Allah var, həmən o deist kimisinin biri. Hər şey var, Allah da var, Tanrı da var, hər şey Allah var. Mən ahirətə inanmıram. Nə olur, meydana nə çıxır? İnsan məsuliyyətsiz olur. Ahirət insanda bir məsuliyyət hissini cücərdən, bərkidən bir şeydir. Ona görə Allah Taala ahirət həyatına bu qədər önəm verərək kitabında zikr eləyib. Keçən dəfə də yenə xatırlatdıq. Fatihə surəsində Məliki Yevmiddin. Yevmiddin ahirət həyatının başqa bir adıdır. Və yaxud o birisi surənin Bəqərə surəsinin əvvəlində Və bil qeybi hum yuqinun. Qeybə onlar yəqinliklə iman edirlər. Qeybə onlar yəqinliklə iman edirlər. Ahirət həyatının ikinci adı eyni ilə, yenə Bəqərə surəsinin əvvəldə keçər, Və bil ahirətihum yuqinun. Eyzə, ahirət həyatını eyni yəqinliklə iman edirlər. Yəni, heç şəkki şübhə göstərmədən ahirət həyatının olduğuna, var olduğuna inanarlar. Oldu mu? Sonra növbəti, Vəl bəəfü bəədəl məvti haqq. Ölümdən sonra dirilmək, haqdır, həqiqətdir. Bu artıq əqidənin iman şərtlərinin müstəqil babı deyil, axirət həyatının tərkibində bir bənddir. Axirət həyatına inandınsa, ölümdən sonra dirilməyə də nədir? İnanacaqsın. Sadəcə, ölümdən sonra dirilməyi İmam Rəhməhullah burada müstəqil bir bənd kimi qoyur. Bu da yenə önəminə görədir. Axirət həyatı var. Amma biz o həyatımızda ölü olacağıq, ruhumuz, cəsədimiz bir yerdə olmayacaq deyə bir təfəkkür olarsa, ahirət həyatının həqiqi mənası başa düşülməz. Ona görə İmam Rəhməhullah burada, وَالْبَعْثُ بَعْدَ الْمَوْتُ haq, öldükdən sonra dirilmək haqdır deyə bir bənd əlavə edir. Öldükdən sonra dirilmək dəzdər, insanoğlu qəbirə qoyulandan sonra, bu dünyasını dəyişdi, qəbirə qoyulandan sonra ruh geri verilər insana. Sinəsinə qədər ruh inər, oradan aşağı getməyə icazə verilməz ruha. Sinəsinə qədər ruh inər, iki mələk gələr qəbirdə, o mələk onu sorğu-suala tutar. Mömin, kafir, hər bir insan, ölüb dəfin olunan hər bir insana bu iki mələk gələr və sorğu-suala tutar. O sorğu-sualdan sonra insana, yəni o sorğu-suala cavab verərsə, insana gedəcəyi yer təxminən göstərilər. Yəni, Rəsulullah deyir ki, qəbir cənnət bağçasından ya bir bağça, ya da cəhənnəm çıxırdan bir çıxırdır. Bir insan qəbirdə gedəcəyi yeri görər. Bilər ki, hə, indi buradan sual çıxa bilər ki, bəs deyirik ki, bir insan gedəcək müsəlman da olsa, günah sahibi gedəcək cəhənnəmdə, əzab çəkəcək filan. Bəs bu, axır aqibət. Axır aqibət gedəcək yer insana nədir? Cənnət qəbirində göstərilir. Ki, necə olursa olsun, mən axırda yerim. Cənnət deyə o cənnəti göstəriləcək. Keyfiyyətini Allah bilir. Və burada bir sual əzdər. Çox qarşıya çıxan şeydir. Bizə sual elə bilərlər. Bir insan yandı, kül oldu. Bəs bu, o necə olur?
Bir insan deyək ki, vəhşi heyvanlar yedi. O necə olur? Bir insan suda batdı, onun qəbri yoxdur, o necə olur? Fərqi yoxdur. Hər necə olursa olsun, insanın ruhu öləndən sonra sorğu suala tabi tutulur. Sadəcə ruhun geri bədənə qayıtması, təbii bu dəfn olanlar haqqındadır. Ona görə də sizdə İslam şəriəti və səmavi dinlər xüsusilə, səmavi yəni vəhy ilə əlaqəsi olan nəsranilik və ya xristiyanlıq kimi, kimdir o yaman diqqə gəlib gedir? Nəsranilik və xristiyanlıq kimi səmavi vəhiyə bağlı olan dinlər də ölünün dəfn olunmasını tələb eləyir. Amma digər axirət həyatına inanmayan dinlər nə eləyər? Yandırar, nə bilim, nə eləyər? O da batil şeylərdir. O yandırılanlar belə ruh, onların ruhu sorğu-sualı çəkilir. Cəsədə qaytarılmasa belə. Ondan sonra imam buyurur, Vəl qədəri xeyri və şərri minəllahi ta'ala. Qədərə iman edirik. Qədər Allah Taalanın sirridir dedik. Bax, bəri başdan, bu gündən, birinci ifadədən bunu yadınızda saxlayın, əzizlər. Əhl-i sünnət vəl cəmaatın qədər haqqında dediyi ən əsas, ən birinci, ən dəyişməz qaydədir. Qədər Allahın sirridir. İnşallah bu barədə geniş İmam Tahavirin Nəqdəsini oxuyanda oxuyacaq qədərin Allahın sirri olmasının ətrafında. Bəs qədər dediyimiz zaman nə başa düşürük? Başa düşdük, qədər Allahın sirridir. Və başa düşdüyümüz nədir? Qədər özü nə olan şeydir? Qədər Allah Subhanahu və Teala'nın məxluqatı yaratmazdan əvvəl məxluqat haqqında hər şeyi bilməsidir. Qədər Allahın elmidir. Qədər Allahın elmidir. Bir şey olmazdan əvvəl Allah onu öz elmində, əzəl elmində bilirdi. Xeyrihi və şərrihi minəllahi ta'ala. Həmçinin necə ki imam mərhum ölümdən sonraki dirilməyi, ahirət həyatının bir bəndi olaraq verir, burada da xeyri və şəri Allah ta'aladandır deyə qədərin bir bəndini burada xüsus olaraq xatırladır. Səbəb? Səbəb ona görə ki, qədər elə o xeyir-şər məsələsi üzərində olan bir etiqaddır. Qədər məsələsi xeyir-şər, yaxşı əməl, pis əməl, günah əməl, savab əməl üzərində bina olunmuş mövzudur. Onun üçün imam əhl-i sünnətin mövqeyini qoyur qarşıya ki, xeyir də şər də hər nə olursa olsun qədərdir. İnşallah təfsilatına gələn dərsdə, qarşıdakı dərslərimizdə keçəcəyik. Bundan, bu mövzuyla, qədər mövzusunun, xeyrin, şərinin Allahdan olması mövzusuna birinci bənd bitir. Ondan sonra imam ikinci bəndə gəlir. Vəl-hisəb, vəl-mizən, vəl-cənnə, vəl-nar haqqun kulluhu. Hesab, mizan, cənnət və cəhənnəm. Hamısı haqdır, gerçəkdir, həqiqətdir. Artıq əzizlər, bunlar da, bu da artıq əqidənin əsası bəndi deyil. Bundan sonra oxuyacaqlarımız hamısı nədir? Fər'i, ikinci bənddərdir. Nə üçün? Çünki imanın şərtini deyəndə Rəsulullah s.ə.v. nə dedi? Cibril hədisini bilirik hər halda hamımız. Cibril aleyhissalam gəldi, Rəsulullah məclisdə oturarkən yaxınlaşdı, soruşdu, ya Rəsulullah, mənə imandan xəbər ver. Rəsulullah buyurdu ki, Allaha, mələklərə, kitablarına, peyğəmbərlərinə, ahirət həyatına və qədərə iman bağlıdır. Bu altısını hədisdə saydı. Bu altısı əsasdır. Geridə qalan bunlardan şaxələnən məsələlərdir. Həmçinin hesab, mizan, cənnət və cəhənnəm də ahirət həyatından şaxələnən bir məsələdir. İnanırıq ki, öləndən sonra dünya var, ikinci, axırıncı həyat var və orada da diriləcəyik. Onu diriləndən sonra oradakı məsələləri bizə nə izah eləyir? Hesab və mizan. Hesab, İnsanoğlunun elədiyi hər hərəkət. Gözünün baxmasından, dilinin tələffüz eləməsindən, əlinin tutmasından, ayağının atmasına qədər hər şeydən insanoğlu nədir? Cavab verəcək. Bunun hamısı hesabdadır, yazılır. Hesabı kitabı aparılır. Və bunu aparan iki dənə mələk var. Dedik, mələklər mövzusunu danışanda toxunduq. Sağ çiynimizin üzərində olan xeyir əməllərimizi, savablarımızı, sol çinimizin üzərində olanlar da xəta və günahlarımızı Allah əfv eləsin, onları yazar. Qiyamət günündə
bunu bizə nədir? Allah Azimuşşan kitabımızı yazılı olaraq verəcək və biz onu dəlil olaraq bizə qarşı bunlar istifadə olunacaq. Mizan da Allah Taalanın həmin o savab və günah əməlləri çəkmək üçün bir insanın əməli savabı mı çoxdur, günahı mı çoxdurunu təyin eləmək üçün ədalət üzərində bərpa eləmiş olduğu bir məxluqdur, bir yaradılmışdır. Şəkli nədir, necədir biz bilməliyik. Bizim o mizan sözü tərəzi deməkdir. Bizim dünyada istifadə elədiyimiz bir şeyin ağırını yüngünü çəkmək üçün istifadə elədiyimiz şeyin adı tərəzi dediyimiz şeydir. Amma axirətdəki mizan bizim tərəzinin eyni deyildir. Allah ələm, keyfiyyəti necədir? Sadəcə bir məlumatı sizə deyə bilərəm ki, o barədə bəzi ulamalardan gələn şey iştihaddır. Nə dərəcədə doğrudur, Allah bilir. Axirətdəki mizan deyir, belə olacaq ki, savab çox gələrsə ağır olacaq, düzdür mü? Günahdan ağır olacaq. Bizim təfəkkürümüzə görə aşağı inməlidir savab tərəf. Ha, yox, yuxarı qalxacaq. Əgər savabı çox olarsa, o mizan deyilən savabı çəkən tərəfi, mizan deyilən məxluqum savabı çəkən tərəfi yuxarı qalxacaq. Ha, elə buradan başa düşürsən ki, bizim başa düşümüz tərəzidən deyildir. Həqiqi gerçəyi nədir? Allahdan başqası bilməz. Cənnət Allah Azimuşşanın onun əmirlərinə itaət eləyib, onu Rəbb olaraq tanıyıb, şəriəti çərçivəsində yaşamağa çalışan insanlara mükafat olaraq ahirətdə verəcəyi məskənin adıdır. Bir insan Allahın əmrinə nə qədər tabi olub, Allaha nə qədər itaət eləyib, ona baxımda bir insanın ahirət həyatında yaşayacağı əbədi məskəndir. Cənnət həyatının sonu yoxdur. Dünya həyatının sonu var, ölüm. Cənnətdə o son yoxdur. İnsan əbədi olaraq orada nemətlər içində yaşayacaq. Dedi ki, cənnət ərəb dilində bağça deməkdir. Gözəl meyvəsi, quşu, bitkisi, sərin havası, gözəl mühiti olan bir bağçaya ərəb cənnət deyər. Cənnət. Quranda da həm bu mənada, həm bu mənada keçməkdədir. Nar isə ərəb dilində od deməkdir. Od, atəş. Və keçən dəfə də xatırlatdıq, bizim istifadə elədiyimiz cəhənnəm sözü Quranda da var. Əsl sözünə dedik, Yunanlardan gəlmə Yunan sözü dedik. Yunan dilindən keçmə sözdür və ərəblərin öz sözüdür. Ərəb dilindəki cəhənnəm ifadəsinin adı özü narda, od, alov. Oradakı cəzanın ən şiddətlisi alovla olacaq, yandırmaqla olacaq. Onun üçün də Rəsulullah sallallahu əleyhi və səlləm hədis-i şərifdə buyurur ki, öldürdüyümüz bir şeyi odda yandırmaq və suda boğulmaqla öldürməyin. Bir, məsələn, tutaq ki, bir ağcaqanad tutdunuz. Allah qorusun, bax, bu diqqətli bir şeydir. Bir ağcaqanadı öldürmək üçün alov atmaq olmaz. Və yaxud hər hansı bir şeyi, bir məxluqu, indi bu saat icad eləyiblər, o elektriklə öldürür, ha, milçəkləri ağır. Olmaz. Çünki o da yandırır, o da bir növ oddur. Ondan istifadə eləmək, məxluqatı yandırmaqdır, caiz deyildir. Bunu da bilmiş olun. Bunların hamısı haqdır, həqiqətdir. Cənnət 8 təbəqədir. Cənnət 8 təbəqədir. Cəhənnəm 7 təbəqədir. Cənnətin təbəqələrinin birinin artıq olması, müxtəlif rəvayətlər var haqqında. Hikmətini Allah bilir, cənnət əhlinin fəzilətinə görə və cənnət əhlinin cəhənnəm əhlindən bir mərtəbə, bir say üstün olmasına görə olduğu söylənilir, gerçəyini yenə dedik, Allah bilir. Sonra davam edir. Vallahu vahidun, lə min tariqil ədəd, və ləkin min tariq ənəhu lə şərikə ləhu, ləm yəlid və ləm yulad. Allahu vahid, Allah təkdir. O baxımdan yox ki, say baxımından, yox. Allah təkdir, say baxımından deyil, bənzəri və oxşarı olmamaq baxımından. Allah təkdir, bənzəri və oxşarı olmamaq baxımından. Dedi ki, ədəd, say, cismi olan, sayıla bilən hər şeyi haqqında keçərlidir. Amma saymaq Allah subhanahu wa ta'ala haqqında keçərsizdir. Allah sayılmaz. Çünki Allah cisim deyildir. Allah cisim deyildir. Bəs say baxımından deyilsə, o zaman onun təkliyini necə başa düşürük? Bizim öz dilimizdə də var. Tək rəqəm, çüt rəqəm. Düzdür mü?
Tək rəqəm 1, 3, 5, axıra kimi. Cüt rəqəm 2, 4, 6. Tək rəqəm bölünməzdir. Cüt rəqəm bölünəndir. Rəqəm olarsa dedik, bu Allaha aid deyil. Tək olması, bənzəri və oxşarı olmaması mənasındadır. Onun üçün də birdir deyilməz. Bax, bəzən tərcümələrdə xüsusi xətalar olur. Baxırsan ki, yazır ki, Allah birdir. Birdir deyilməz. Niyə? Çünki bir saydır. Allah təkdir. Allah təkdir, bənzəri, oxşarı olmamaq baxımından. Tək sözünün bu mənada ifadəsi, istifadəsi bizim dilimizdə də var. Məsələn, deyir ki, rayonda tək adamdır. Hə? Respublikada tayı yoxdur, təkdir. Səxavətinə görə, nə bilim, hörmətinə görə. Allah qorusun, əks tərəfdə də deyir, Respublikada tək cinayətkardır. İkinci, bunun kimi cinayətkar yoxdur. Bu, o demək deyil ki, bu tək bir dənədir. O qədər cinayətkar var ki. Amma bunun bənzəri oxşarı yoxdur cinayətində. Hə, amma bundan başqası da var. Yəni, başqa ortaq məsələlər də var. O zaman oxşarmış olur. Amma Allah subhanahu wa ta'ala təkdir və Allah subhanahu wa ta'ala heç oxşayan heç bir şey yoxdur. Allah bu manada adları və sifətləri baxımından təkdir. Sonra İmam Rəhməhullah bir şeyə diqqət eləyəzdər. İmam Rəhməhullah Quran ayə istifadə edir. Allah təkdir, ədəd baxımından yox, bənzəri, oxşarı olmamaq baxımından deyir və ondan sonra birinci olaraq Quran ayəsini istifadə edir. Ləm yəlid və ləm yulət və ləm yəkun ləhu kufuvan əhəd. Bildiyimiz kimi bu İxlas surəsinin 3 ayəsidir. Qul huvallah əhəd onu demir. Sonra ləm yəlid və ləm yulət, ikisi, və ləm yəkun ləhu kufuvan əhəd, üçüncüsü. Baxın, indi baxacaq burada, ümumiyyətlə İmam Fıqhul Əkbərdə çox az sayda dəlildən istifadə edib. Dəli dediyimiz şeyinə, Quran və sünnə, hədisdən. Hədisdən həmən yox, istifadə eləməyib. Qurandan da çox az sayda bir-iki dənə ayə verib rastımıza çıxacaq. Biri budur. Sual ola bilər, nə üçün imam dəlillərdən, Quran ayəsindən burada belə asfal edir? Cənnətin haqqında dəlil var, cəhənnəmin haqqında dəlil var, mələklərin haqqında dəlil var, peyğəmbərlərin haqqında dəlil var, Allah subhanahu wa ta'alanın haqqında asfal edir. İstədiyin qədər çoxlu Quran ayələri və hədislər var. Nə üçün imam bu risalədə bundan istifadə eləməyib? Çox sadə bir cavabı var əzizlər, bunu bilmiş olun. Ona görə ki, o dövrdə imamın bu risaləni dediyi, yazdığı insanların arasında Allahın varlığına, cənnətin varlığına, cəhənnəmin varlığına, mələklərin varlığına, qiyamət hesabının varlığına dəlil gətirməyə ehtiyac yox idi. Niyə? Çünki inanırdı hamısı. Hamısı inanırdı. O dövrdə bunlar inanılırdı, qəbul olunmuşdu. Bəs imamın bəs bu Allah Taalanın haqqında dəlil gətirməsində səbəb nədir? O ki, inanırdılar, buna nə ehtiyac var idi? Hə, burada bir şey var əzizlər. Allah Taalanın zatı haqqında fikirlər başqa idi. Artıq Allah Taalanın zatı və sifətləri haqqında təfəkkürlər fərqli idi. Nəsranilər nə deyirdi? İsa Allahın oğludur. Yahudilər nə deyir? Tövratda yazılır, açıq-açıqlar yazılır da Allah Taalanı insan şəklində vəsf eləyərlər. Bunların qarşısına, yəni buradan zədələnən müsəlmanların qarşısına, heç şübhəs bu, müsəlmanlar üçündür. Bu, müsəlmanlar üçündür, əzizlər, müsəlmanlar üçün qaydədir. Və müsəlmanlar da əgər oradan zədələnərsə, onlar üçün Qurandan dəlili verir. Çünki artıq o vaxt zədə var idi. Çünki artıq o vaxtı Allah subhanahu wa ta'alanın isimləri və sifətləri haqqında artıq söz-söhbət xırda-xırda gəzirdi. Onun üçün imam dəlilini verir. Ləm yəlid, doğmamışdır. Yəni, anadan olmamışdır. Heç bir anası və atası və valideyni Allah haqqında düşünülə bilməz. Allah əzəli mövcud olan bir varlıqdır. Doğulmaq, yəni dünyaya gəlmək Allaha aid ola bilməz. Və ləm yulət, nə də doğurmur. Allah doğmaz, törəməz. Bax, diqqət edin əzizlər. Ləm yəlid, doğmamışdır. Bununla yəhudilərdən gələ biləcək, o Tövratda Allahı insan şəklində vəsf eləyə biləcək
təfəkkürə, əqidiyə son vurur. Yəni, əgər bir insan deyərsə ki, Allah subhanahu wa ta'ala doğulmuşdur, insan şəklindədir, onu bu ayə rədd edir. Və ləm yulət, doğub törəməz də, bu da nəsranilərdən gələn düşüncənin qarşısını çəkir. Ki, Allahın subhanahu ta'ala övladı yoxdur və ona möhtac da deyildir. Ha, möhtac da deyildir, bunu nə sübut edəcək? Növbət ayə. Və ləm yəkun ləhu kufuvan əhəd. Və bu şəkildə olması üçün də doğmayan, doğulmayan, tək olan, hər şeyə gücü çatan və öz əsma və sifətlərində mövcud olması üçün də Allah subhanahu wa ta'ala heç kəsə möhtac deyildir. Və lə yüşbihu şeyən minəl əşyə min xəlqihi yaratdığı şeylərdən heç bir şeyə oxşamaz, heç bir şeyə bənzəməz. Oxşarlıq, bənzərlik, bildiyiniz kiməzlər, bir şeyin, o birisi şeylə olan ortaq hallarına deyilər. Məsələn, hamımız bir-birimizə oxşuyuruq. Özü çox oxşuyuruq. Necə? Hamımızın iki əli var, hamımızın iki gözü var, hamımızın bir burnu var, hamımızın bir başı var, hamımızın iki ayağı var, hamımız rükiyə gedə bilirik, hamımız əlimizi yuxarı qaldıra bilirik, hamımız danışa bilirik, hamımız eşidirik, hamımız görürük, hamımız yemək yeyirik, hamımız yatırıq, hamımız ölürük. Gör, nə qədər oxşar hallar var. Amma Allah subhanahu wa ta'alanın heç bir şeyə, bax, şuurumuza, düşüncəmizə hər nə gəlirsə gəlsin, bu Allah ta'aliyə oxşamaz, bənzəməz. Allah da onlara oxşamaz. Bax, bunu deyir imam, لَا يُشْبِهُ مِنْ خَلْقِهِ شَيْئًا Yaratdıqlarından heç nəyə bənzəməz. Və Allahdan başqa da nə varsa Allahın yaratdığıdır. وَلَا يُشْبِهُهُ شَيْءٌ مِنْ خَلْقِهِ Allah subhanahu ta'ala özü yaratdıqlarına bənzəməz. Yaratdıqları da Allaha bənzəməz. Ümumi qaydadır. Yaratdıqları da Allaha bənzəməz. Bunun üçün də əzizlər, yenə imam bir qaydanı qoyur. Səbəb, çünki artıq o dövrdə bir oxuyuruq. İnna Allah səmiun bəsir. Allah eşidən və görəndir. Bir insan qayda deyir ki, mən də eşidir görürəm. Ha, Allahın eşitməsi, görməsi bizə bənzəməz subhanahu wa ta'ala. Bizim eşitməyimiz, görməyimiz də Allahın görməyinə bənzəməz. Ləm yəzəl. Və lə yəzəl bi əsməihi və sifatihi zatiyyə və fi'liyyə. Allah Ta'ala bu saatda həmişə mövcuddur, olub, olacaq, əzəli və əbədidir. Sifətləri və feilləri ilə, adları ilə. Dedik Allah Ta'alanın Quran-ı Kərimdə 99 əsmal hüsnası keçər. Bu Quran-ı Kərimdə keçən dəzizdir. Bəzi rəvayətlərdə Allah subhanahu wa ta'alanın 1001 adının olduğu deyilər. Allahın 1001 adının olduğu deyilər. O 1001 adı biz araşdırmırıq. Quranda deyilən 99 adı var. Amma baxırsan ki, bəzən Quranda da o deyilən rəvayətlər fərqlidir. Bəzi birində zikr olunan mübarək, gözəl adlar, o birisində yoxdur. Ona görə də bu bir iştihadidir. Sadəcə onun sayı da bizim üçün önəmli deyil, çünki Allah Ta'ala bizi ondan soruşmayacaq. Sadəcə Allah Ta'alanın gözəl bir dua var, deyir ki, Ya Rəbbi, özüyün bildiyin, öyrətdiyin və öyrətmədiyin. Bax, özüyün bildiyin, bütün adların, öyrətdiyin və öyrətmədiyin adların xatirinə. Bir şey qaldı mı ortada? Yox. Allah hamısı, öz adlarının hamısını bilir Subhanahu Ta'ala. Ondan müəyyən bir şeyləri qullarına öyrədib. Bir müəyyən bir şeyləri öyrətməyib. Məsələn, Əsmaül, üzr istəyirəm, Əsmaül üstünə, yox şey, İsmül Azam gizlidir. Hədislər var, İsmül Azam həydir, İsmül Azam qəyyumdur, İsmül Azam Allahdır. Müxtəlif rəvayətlər var. Amma Allah subhanahu ta'alanın ən böyük adı, İsmül Azam ən böyük ad. Hansıdır, kimsə bilə bilməz. Çünki rəvayətlər müxtəlifdir. Biz də deyirik ki, Allah İsmül Azamı adların içində gizlədir. Adlarınla, sifətlərinlə mövcuddur əzəldən əbədə qədər. Əzəldən əbədə qədər. Əvvəli və sonu yoxdur. Ləm yəzəl, lə yəzəl. Bu deməkdir.
həmçinin sifətlər var Allahın fi'liyyə və zatiyyə. Fi'li və zati sifətləri. Allah Taalanın fi'li və zati dediyimiz zaman izlər. Zat dediyimiz zaman Allah Subhanahu Taalanın öz varlığı nəzərdə tutulur. Allahın zati sifətləri dediyimiz zaman Allah Subhanahu Taalanın öz zatı nəzərdə tutulur. Fi'li dediyimiz zaman Allahın fi'lləri, əməlləri. Bu artıq Allahın zatı deyildir. Allahın fi'li, bax bir qaydadır. Allahın fi'li, Allahın zatı deyildir. İndi onları oxuyuruq. Əmməs sıfətu zətiyyə. Zati sifətlərə gəlincə, Allahın zati sifətləri hansılardır? Əl-qudrə vəl-ilm vəl-kələm vəl-səmi' vəl-basar vəl-irədə. Allahın zati sifətləri qüdrət, ilim, kəlam, eşitmək, görmək və iradə sahib olmaq. İradə sahib olmaq. Allah Subhanahu və Taala qadirdir. Allah Subhanahu və Taala qadirdir. Lamuşam partadı. Qadirdir demək, hər şeyə gücü yetəndir deməkdir. Allah Taala ol dediyi şey olur. Olma dediyi şey də olmur. Bu bir əsasdır. Burada bir haşiyə çıxacağım əzizlər sizin üçün. Bu saat həmin o dediyimiz o bəzi cədəlçilər, bəzi fəlsəfəçilər, ateistlər filanlar belə bir sual ortaya atıblar. Qüdrət mövzusuna gəldik deyə deyirəm. Allah Subhanahu və Taala qaldırmağa gücü yetməyəcəyi bir daşı yarada bilərmi? Baxın, deyir ki, Allah elə bir daş yarada bilərmi ki, onu yerdən qaldıra bilməz. Baxın, əzizlər, məntiq elmində onların öz düşüncəsi tərzində özlərinin qoyduğu qaydadır ki, ziddiyyət bir yerdə ola bilməz. İki zidd bir yerdə ola bilməz, mümkün deyil. Bunu həmin o fəlsəfəçilər, o kəlam, yəni fəlsəfəçilər və belə deyək də o ateistlər qov, bu qaydanı onlar qov ki, iki ziddiyyət bir yerdə ola bilməz. Bundan sonra, bu qaydanı qoyandan sonra məntiqcə heç bir əsası olmayan, öz qoyduqları məntiqə zidd olan bir sual ortaya atırlar. Olmayacaq şey ola bilərmi? Bax, olmayacaq şey ola bilərmi? Olmayacaq şey nədir? Mənfidir, olmayacaq. Olacaq nədir? Müsbətdir, olacaq. Ziddiyyətdir mi? İkisi bir yerdə mümkün deyil. İkisinin bir yerə gəlməsi mümkün deyil. Ona görə də bu suala nə deyirik? Axırı əvvəlli inkar eləyən sual. Bu sualın özü səhifdir. Nəinki bunun cavabı yoxdur, yox, sualın özü səhifdir. Bu sual, sual deyildir. Olmayacaq şey, olmayacaq, bu ola bilməz. İki ziddiyyət bir yerə gələ bilməz. Allah qadirdir, Allah olacaq hər şeyə, hər şeyi eləyir. Olmayacaq şey də eləmir. Ondan sonra Allahın növbəti ismi, sifəti, zati sifəti, əl-ilmu. İlm, bilmək. Bizim dilimizdə bilmək. İlm sözünün dəqiq mənası odur. İlm bilmək dəzidər. Allah Taala əzəldə və əbəddə olmuş olacaq hər şeyi bilir. Allahın elmindən, biliyindən gizli heç nə yoxdur. Bax, təfəkkür elə ki, nə isə Allahın elmində deyil, yoxdur elə şey. Bizim elmimizdə çox şeylər yoxdur. Elədir mi? Dünyanın, insanlığın ən ağıllı insanı Allahın elminin yanında heç nə bilmir. Niyə? Allah Taala özü buyurur, وَمَا اُوْتِيْتُمْ مِنَ الْاِلْمِ اِلَّا قَلِيلًا Sizə çox az bir elm verildi. Amma Allah Subhanahu Taala'nın elmi, əvvəldə dedik, bizim elimizdən deyil. Bizim elimizə bənzəməz. Ona görə də Allahın elm sifəti vardır və Allah hər bir elmi, hər bir şeyi bilir dedik. Vəl kələm, Allahın kəlamı vardır. Allah kəlam sahibidir. Allah danışandır. Azərbaycan dilində demiş olsaq, kəlam sahibidir nədir? Danışandır. Ərəb dilində dilin çıxardığı hər bir səs ləfizdəzizdir. Ləfiz. Mənası var, yox. Dildən və ağızdan çıxan hər bir səs nədir? Ləfizdir.
mənası var ya yox, önəmli deyil. Amma dilin tələffüz elədiyi, bax görürsün, ləfiz deyirəm, dilin çıxardığı mənası olan hər bir şey kəlimdir. Biz ona söz deyirik. Hər bir şey kəlimdir. Kəlam da bu sözlərdən toparlaşıb daha dolğun bir məna bildirən şeydir. Oldu mu? Əgər müqayisə eləməyə çalışsaq, bizim Azərbaycan dilində cümləyə verdiyimiz tərif ərəb dilində kəlamın tərifidir. Cümlə nədir bizim dildə? Bitmiş bir fikir ifadə edən söz və söz birləşməsi. Ərəb dilində isə mənası olan, dolğun bir mənası olan şey kəlimdir, kəlamdır. Və Allah Taala kəlam sahibidir. Allah Taala danışandır. Və onun kəlamı da nədir? Nazil elədiyi kitablar və səhifələrdir. Buraya ətraflı qayıdacaq. Allah Subhanahu Taala Es-Semi'dir, eşidəndir. Allah səsləri eşidir. Allah insanların dualarını, mələklərin dualarını eşidir. Bu Allahın vəsfidir, amma bizim eşitməyimiz kimi deyildir. Əl-Basar, Allah görəndir. Allah bizim gördüyümüz kimi görməz. Allah bizim görmədiklərimizi də görür. Məsələn, bugün 100 ilə, 500 il bundan əvvəl, 100 il deməyək, 500 il bundan əvvəl insanların təfəkküründə atom ola bilərdi. Yəni, kiçik bir zərrə var deyə, var kitablarda keçir. Məxluqat kiçik bir zərrədən yaradılıb deyə. Amma onu görmüşdülərmi? Yox, mümkün də deyildi. Mikroskop çıxandan sonra ilk görünən nə oldu? İlk görünən hüceyrə oldu əzizlər. Hüceyrə dediyimiz bədənimizlərin, yəni canlıların təşkil olunmuş hissəciklər. İlk görünən hüceyrə oldu, ondan sonra inkişaf elədi, bu saat elektron mikroskoplar çıxıb, atomu yox, atomu, o atom parçalanmaz, bölünməz deyilən, bilirsiniz bunları, o atomun hissəciklərini görür artıq. Amma Allah Subhanahu wa Taala biz onu nəyə görürük? Alətlə. Öz gözümüz görmür, bir alət düzəldib insanoğlu, Allahın verdiyi elmlə, nəsə görür. Allah Taala ondan kiçikləri də görür. Və heç bir alətə də ehtiyacı yoxdur. Biz ətrafımızda, bax, çevrəmizdən böyük bir şey görə bilirik mi? Hı? Görə bilərik. Özümüzdən böyük bir şey görə bilərik biz? Sual edirəm. Kömək edeyim. Özümüzdən böyük bir şey görə bilərik mi? Hı? Bir söz deyim. Görə bilmərik. Özümüzdən bir şey biz görə bilmərik. Biz sadəcə özümüzdən bir şey, böyük bir şeyi özümüz çapında gözümüzün görə biləcəyi hissəsini görürük. Sən yer kürəsini görə bilirsən mi? Görə bilməzsən. Nəinki yer kürəsini? Biz dəniz özümüzdən böyükdür, görə bilmirik. Çay özümüzdən böyükdür, görə bilmirik. Bir qaya, nəhəng bir bina. Binanı düşün. Sən binanı baxırsan, çox-çox görəsən, abudur, üç mərtəbəsini görürsən. Yuxarı qalan mərtəbələr görünmür. Demək, bir insan özündən böyük şeyi də görə bilmir. Amma Allah Subhanahu Taala insana bənzəməz. Allah Subhanahu Taalanın görməsi üçün böyüklükçi məfhumu yoxdur. Allah hər şeyi görür. Vəl iradə. İradə. Allah iradə sahibidir. Allah iradə sahibidir, yəni Allah ixtiyar sahibidir. İstədiyini eləyir, istəmədiyini eləmir. Allah iradəsində mütləqdir, əzizlər. İnşallah bunu qulun iradəsinə gələndə, iradə bəhsini deyəndə daha geniş danışacaq haqqında. Sadəcə bir misal verirəm. Hamınız tələbələrsiniz inşallah. Tələb olmaq istəyirdiniz, düzdür mü? İradəniz var idi. Tələb olmaq iradəsi. Bu iradədir. Başa salmaq üçün deyirəm. Və sizin kimi çox-çox abituriyentlər gəlmişdi. Elədir mi? Və istəyirdi ki, o da tələb olsun. Ola bildi mi? Yox. Kəsildi, geri getdi. Onun iradəsi var idi, amma məhdud iradə idi. Onun iradəsi sadəcə gəlib, tələbə olmaq üçün imtihan verməyə qədər ona yardımcı idi. Ondan o yana keçərsizdir. Amma Allah Subhanahu wa Taala'nın iradəsi mütləqdir. Allah iradəsi nədir? Çərçivədə deyil, əzizlər. Bunu deməkdə məqsədim nədir?
Bunu deməkdə məqsədim odur ki, bəzən əhli İslamdan, qiblə əhlindən insan iradə sahibidir ifadəsindən Allah iradə sahibidir ifadəsini qarışıq salanlar və Allahın iradəsindən Subhanahu wa Taala insanın iradəsini birləşdirənlər var. Mütəzilə bunlardan idi. İnsan fail muxtardır. İstədiyini eləyəndə. İnsan istədiyini eləyə bilərmi? Eləyə bilməz. İnsan istədiyini eləyə bilmir. Amma Allah istədiyini eləyir. İnsan mütləq iradə sahibi deyil, müqəyyət iradə sahibidir. İnsanın iradəsi Allahın iradəsinə tabidir. İnsanın iradəsindən sonra Allah o iradəni həyata keçirməyi istəsə, o olur. İstəməsə, olmaz. Ondan sonra Allah Subhanahu wa Taala'nın feili sifətlərinə gəldiyizlər. Feili sifətlər yəni Allahın işləri, yaratdığı işlər, elədiyi işlər. Nədir bunlar? Fət-təxliq, yaratmaq. Allah yoxdan var edəndir, yaradandır. Və Azərbaycan dilində çox təhlükəli bir ifadə olaraq işlədilir bu. Biri bir dənə, deyək ki, bir dənə mühəndis bir plan çəkir, bir dizayn verir. İndi ona nə deyirsiniz? Siz Coral Draw deyil, nə deyir? Kompüter proqramları var. Hə. Nəsə bir dizayn verir, bir şey düzəldir, deyir, yaradı bir. Çox xətalı bir ifadədir. Çox xətalı bir ifadədir, əzizlər. Yaradan bir də deyirəm, Allahdır. Bəşər olaraq düzəldib deyəcəksən. Bax, baxırsan, məsələn, adam deyir, yaradı bir, bir belə şey, gör nə qədər səs yazır. Yox, düzəldib. Yaradıb demək nədir? İnsanın imanına zədə verəcək bir sözdür. Ona görə yaratmaq sözünü sadəcə Allah subhanahu və taala haqqında istifadə eləməyi də unutmayın. Və səsinizi eşidən insanlara, sizə qulaq asacaq insanlara bunu deməyi də unutmayın. Allah yaradandır. Vat tərziq, Allah ruzi verəndir. Allah subhanahu wa ta'ala yaratdığı məxluqatın ruzisini verir. Cinnin, heyvanatın, hətta əzizlər, hətta mikroskopla görünən mikropların və virusların və bu kimi məxluqatın da ruzisini verən Allahdır. Onların da ruzisi var. Məsələn, bir hüceyrəllər deyirlər, əmop deyilən bir şey var, o ki, botanikada keçirdiniz. Onlar da qidalanır. Onların da qidasını verən kimdir? Allah subhanahu wa ta'ala. Hər şeyin qidasını verən, ruzisini verən Allahdır. Ruzi bölümünü də geniş-geniş oxuyacaq inşallah. Ondan sonra Allah ta'alanın növbəti feili sifətlərinə gələn inşə, qurmaq. İnşə, qurmaq, başlamaq. Yəni, Allah Taala yaratdığı şeyi nədir? Böyüdəndir. Bir dənə baxırsan, bab balanca 2 santı kenguru balası. Bu böyüyür, insandan hündür olur. Bir də baxırsan, 50 santı, 30 santı uzunluğunda bir insan böyüyür, 2 metr boyunda bir pəhləvan olur. Həmçinin baxırsan ki, bir balaca quş balası, əti tükü yox, böyüyür, bir dənə qartal olur. Bu böyüdən inkişaf elətdirən də kimdir? Allah subhanahu wa ta'aladır. Vəl-ibdə'əs-sun'a. Əl-ibdə' yoxdan var eləməyəzdir. Bir də sözü də buradandır. Əl-ibdə' yoxdan var etmək. İnsanlığın ən axıllı konstruktor, ən axıllı, ən təcrübəli mühəndisi yoxdan heç nə var eləyə bilməz. Mütləq bir misal üzrə eləyəcəkdir. Bu gün gedir, milyonlar xərcləyirlər, quşlar izləyirlər, həşəratlar izləyirlər, heyvanlar izləyirlər insanlar. Niyə, nə üçün? Çünki onun misalında bir alət düzəldəcək. O vertolyot deyirik, indi helikopter deyirlər ona. Onu insan elə belə öz düşünüb düzəltməyib. Onu bir dənə şey var, həşərat var, uçar. Ona baxıb düzəldiblər. Uçma, insanın uçma, təyyarənin uçması. Onun haqqında demişdi, siz Əhməd ibn Firnas deyə bir Əndəlüs müsəlman, Əhməd ibn Firnas. İlk dəfə uçan insan odur. Deltaplan deyirik, ha, indi bu saat deltaplan deyirlər, o idman növüdür, çor, belə böyük, üç bucaq düzəldirlər, özü də belə dayanır, uçurlar.
O delta planı ilk dəfə düzəldən Əhməd ibn Fırnasdır. Nəyin əsasında düzəltdi? Materialı düzəltdi, material da bilinir, qartal qanadı. Qartalın qanadına baxdı, onunla yetinmədi. Allahın yaratdığı o qanaddan istifadə elədi birinci dəfə. Özü elə bir şey düzəldə bilmədi. Bax, bu baxımdan Allah ibda sahibidir. Yəni, misalsız, nümunəsiz yaradandır, var eləyəndir. Amma insan mütləq bir misal lazımdır. Düzəltmək baxımından insan ən kamildir məxluqatı. Elə deyilədir. Bəx də deyirik, düzəldir, deyir, yaratdım. Ha, yaratmadı. Allahın yaratdığı bir şeyə görə neynədi? Misal üzrə. Amma Allah heç bir misal olmadan istədiyini yaradandır. Əs-sunu dediyimiz kimi, o yaratdığı düzəltmək, tərkib vermək və o yaratdığına bir şəkil, şəmail vermək. Və qeyri dəlikə. Hə, Allah Taalanın feili sifətləri bundan məhdudlaşmaz. Digər başqa bir çox feili sifətlər də vardır ki, qeyru zəlikə bundan başqa ifadəsindən imam mövzuyu başqa bir mövzuya keçirir. Ləm yəzəl və lə yəzəl bisfəti və əsməyihi. Allah Taala adları və sifətləri ilə əzəli və əbədidir. Əzəldən oluf, əbədən olacaqdır. Ləm yuhdis ləhu sıfə. Allah Taalanın sifətlərindən heç biri sonradan var olmayıb əzizlər. Allah Subhanahu wa Taala deyək ki, ibda sifəti sonradan var oldu. Yox. Allah Taalanın zatınla birlikdə idi. Bunları geniş-geniş oxuyacaq. Və lə ismə. Nə də Allah Taalanın adlarından bir adı sonradan verilmiyib ona. Allah Taalanın adı da, sifəti də özü kimi əbədi və əzəlidir. Ləm yəzəl alimən bi ilmihi. وَالْعِلْمُ صِفَةٌ لَهُ فِي الْأَزَلِ Allah əzəldən alimdir. Allahın ilminin başlanğıcı yoxdur, özünün zatı kimi. Yəni, zatının başlanğıcı olmadığı kimi, ilminin də başlanğıcı yoxdur. Allah əzəldən biləndir ilm sifəti ilə. وَقَادِرٌ بِقُدْرَتِهِ وَالْقُدْرَةُ صِفَةٌ لَهُ فِي الْأَزَلِ Allah öz qüdrətindən qadirdir və qüdrət Allahın əzəli vəsfidir. Bunlar bəyəkçi o əsma sifətin şərhidir. İmamın verdiyi, rəhməhullah, qısaca şərhlərdir, izahatlar verir. Və xaliqən bi təxliqihi. Allah yaratması ilə xaliq idi. Və təxliq sıfətun ləhu fil əzəl. Yaratmaq Allahın əzəli sifətidir. Və failən bi fi'lihi. Vəl fi'lu sıfatun lahu fil əzəl. Allah əzəldə fail sifətindən mövsufdur. Allah əzəldən edəndir. Fail etmək deməkdir. Vəl fail huvallah. Vəl fi'l sıfatun lahu fil əzəl. Vəl məf'ul məxluq. وَالْفِعْلُ اللّٰهِ تَعَالَ غَيْرُ وَسْفَاتُ فِي الْأَزَلِ غَيْرُ مُحْدَثَ وَلَا مَخْلُوقَ Allah Ta'ala'nın fail Allah Ta'ala'nın özüdür. Fiil Allah Ta'ala'nın subhanahu ve ta'ala vesfidir. Mef'ul Allah Ta'ala'nın yarattıkları olanlar mehluklardır. Bunu biraz izah edeyizdir. Fiil Allah Ta'ala'nın, fail Allah Ta'ala'nın özüdür. Ərəb dilində feil, fail, məf'ul var. Feil hərəkətdir, əməldir. Fail onu eləyəndir. Məf'ul olandır. Məsəl üçün, deyirik ki, tələbə mühazirəni yazdı. Tələbə faildir, yazandır. Mühazirə yazılandır. Feil nə oldu? Yazmaq. Feil bir vəsfdir, bir əlamətdir. Ayrı deyil, yəni cövhər deyil. Feili kimsə mal göstərə bilərmi? Bu feildir deyə. Yox, sadəcə bir vəsfdir. Hə, yazanda deyil, bax, indi mən neyinirəm? Məşğulam, feillə məşğulam. O arazdır. İnşallah bunların hamısını zahir edəcək gələcəkdə. Demək, Allah faildir, bu Allahın zatıdır. Feil Allahın vəsfidir. Allahın əlamətidir. Məf'ul Allahın yaratdıqlarıdır. Allahın zatı və sifəti əbədidir.
Allah əvəli, əzəli sifəti, əzəli feil sifətindən faildir, Allahdan başqa yaradılmışın hamısı məf'uldur, məxluqdur. İnşallah dərsimizin vaxtı burada tamamlandı, əzanın vaxtı çatır. Allah nəsib eləyərsə, qaldığımız yerdən davam eləyərik. Subhanə rabbikə rabbil izzətə əmmə yəsifun və sələmün ələl mürsəlin və elhamdülilləh rabbil aləmin lilləhi tealəl fətihə.